Salam qızlar, necəsiniz? Günləri mən sizə göstərəcəm yeni bir kremimizi. Deməli, Adelina Beauty-nin yeni möcüzəsi. Tərkibində gialuron turşusu var, kolagen, qara körü, yəni qara ikra var. Sonra 99% tam təbii tərkiblidir. Möhtəşəm bir kremdir. Hansı ki bir gündə artıq cavanlaşdırıcı effektini göstərəcək və üzünüzü, dərinizi tam bərpa eləyəcək. Elə istifadə edən kimi botoks effektini hiss eləyəcəksiniz. Çünki tərkibində botoksun, yəni neyropeptidlər var, hansı ki üzü dərhal xırda qırışlarını, mimik qırışlarını, yəni tərpənməsini hardasa qarşısına alır. Bu çox yaxşıdır dəri üçün, cavan qalması üçün. Mən hal-hazırda göstərəcəyim bu kremi 2-3 qat nəticəsini görmək üçün hansı masaj hərəkətləri lazımdır ki, tam üzdə istədiyimiz nəticəni göstərsin. Üzdəki məsamələri yığır, ləklərin rəngini açır. Üzü lifting güclü, əsas cavanlaşdırıcı və lifting effekti verir. Bunu görməmək mümkün deyil. Siz bu kremi həm gözaltı kimi istifadə edə bilərsiniz, həm gecə gündüz krem kimi, həm boyun dekolte nahiyəsi üçün, yəni dodaqlarınıza da vura bilərsiniz ki, dodaqların rəngi açılsın. Ümumiyyətcə istədiyiniz, yəni bir arada da hamısını istifadə edə bilərsiniz. Bir krem bütün kremləri əvəz edir olar demək ki və tərkibində xüsusi maddələr olduğuna görə, yəni bu artıq serum tərkiblidir və rahatçılıqla üzünüzə vuranda bunu hiss eləyəcəksiniz. Hətta dərini yeniləyir. Bugünə kimi heç bir, yəni elə bir məhsul olmayıb ki, sizi təqdim edeyim və o nəticəsini verməsin. Təbii ki, bütün məhsullar kimi bu məhsulu da sınamaq lazımdır və sınamamaq günahdır. Tərkibində nə varsa çox şey var, yəni bu alanda oxuyarsınız, üstündə yazılıb. Çox gözəl qoxusu var, yəni artıq qoxusundan bəllidir ki, yəni kremin möhtəşəmliyi. Həqiqətən bu kremdən sonra hiss edirsən ki, dəri nəfəs alır, əksinə dəri dartılır, dəri qidalanır, nəmlənir və özünə gəlir. Hətta alerjili insanlar istifadə edə bilər. Tam hipoallergendir. Üzünüz çox qurudursa, əlavə olaraq, yəni hansısa hər hansı bir allergiya dərmanını da istifadə edə bilərsiniz ki, həm daxildən quruluq getsin, həm də üzdən, yəni hər tərəfli sağlamlığınıza qovuşasınız. Adelina Beauty kremləri məhdud sayda qalıb, bütün kremləri kimi ona görə əldə etməyə tələsin. Məncə, bunu istifadə edəndən sonra üzünüzü çox xoşbəxt və gənc hiss eləyəcəksiniz. Mənim kimi, hər sizdə təbii görünüşünüzü saxlayaraq zaman dondurmaq istəyirsinizsə, o zaman Adelina kremi sırf sizin üçündür, həm büdcəyə uyğundur, həm də çox gözəl bir nəmləndiricidir.